Rusiya-Ukrayna müharibəsində bir ilk. Ukrayna ordusu bu dəfə Rusiyanın sərhəddən təxminən 1400 km aralıda yerləşən şəhərinə hava hücumu edib. Başqırdıstanın Salavat şəhərində sənaye zonası hədəfə alınıb. Qazpromun neft emalı müəssisəsinə dron zərbəsi nəticəsində qurğulardan birində tüstülənmə baş verib. Hazırda müəssisə ştat rejimində işləyir. Bu faktiki olaraq Ukrayna PUA-sının Rusiya ərazisində ən uzaq məsafəyə hücumu sayıla bilər. Ukrayna tərəfi isə ölkə ərazisində mühüm infrastruktur obyektlərinin Rusiya hərbi qüvvələrinin hücumu məruz qaldığını açıqlayıb. Yukur Hidroenerqo şirkətinin yaydığı məlumata görə raket zərbələri nəticəsində 2 su elektrik stansiyasının istismarı dayanıb. Söhbətin konkret hansı stansiyalardan getdiyi açıqlanmır.